Salam dostlar, sizlər bilən yana Zinok Gamer, Gamina Zinok. Dostlar, bugünkü video rolikimizin başlaşanı var. Kanalımı abunə bolilə, Telegram kanalımı abunə bolub, videonu like basilə, dostlar, komentar edib, hiniz savalınız bolsa, beymanlar izah qaldırışınız mümkün dostlar. Əsatıb ötəmən, bugünkü video rolikimizdə Minecraft oynayın dostlar, maşina modunu qoşamız dostlar. Sizlər bu matı mənə Telegram kanalımdan yüklə basilə bolədə və mən oynadığım Minecraft versiyanı, versiyalı oyunu həm Telegram kanalımdan yükləb alsayla, urnada basayla bolad dostlar. Telegram kanalına video apisayın nəsə komentariyədə bolad dostlar. Ötüb abunə bu boyla və şu ikilə moddu və oyundu urnada bolayla dostlar. Yəni bir nərsə, ötkəngi şahar modu degen videoyumda Aziz Bek degen bolə Ücuhaz modunu çıxarayın deyibdə şu modunu kengi videoda körəsilər dostlar. Onun üçün şu videoyumda like basıb komentariyədə çıralı izah qaldırıyla dostlar. Bolmasam video rolikini başladık. Mənə bizim maşina modumuz 10 MB Quickbox 10 addon depot. Şunu stüge mənə basamız və bu yerdən stüge basıq. Mənə şunu çıxadı və Minecraft-ı girib keçir dostlar. Minecraft girib keçir olalım. Minecraft oyunu girəmiz. Yəni dostlar, səkən kiradılə ki Minecraft oyunu girib. Azar uzadı, uzadı ki. Dostlar, ben videonu Minecraft'a kirgenden keyin dostlar, devam ettirin. Bana dostlar, Minecraft'a uzun kredi aldım. Ciddi sabır kılalımız dostlar, Minecraft'a kiradı ve umudunu sizlere görsetemem. Dostlar, azı ben nasılsın doğru olayla. Mənə dostlar, endi iqrət. Dostlar, mənə ötkən videodəki. Yox, ondan ötkən videodəki dostlar. Qıttasın, yox. Doğru, ötkən videodəki qıttasın alırız. Qıttasın, endi boyutdan. Yəni, mir açamız. Mənə dostlar, endi boyutdan sazat mir. Yəni, kart açamız dostlar. Yəni, mir. Vicvanən tvarski qılamız. Və bu yerdən, paski uçuramız dostlar. Bu yerdən mənə mod. Ozu modumuz düşdü dostlar. Doğrusu bu mod mənim də bu ara əvvəl xoş gəmək. Şunun üçün bəb noldan başlayıb yəni xoş verim dostlar. Mənə Quickbox 10-i. Şu mod, maşina moduna pasta yiyə modusu dostlar. Üstüqə basanız və Pro-Delgit. Yəni tepəs deyə geçirəmiz və bu yerdən 33-də mod. Onu yəni bitə basanız dostlar. Mənəki rusçə, sizlər ingiliscə basanız. Xoş da şunu qarəb videonu körüb örgən olsa ilə boladı dostlar. Mənə dostlar, sadəcə mənə hazır. Ozu mod düşürəm olsa gərək. Hazırlı olsa sər. Kütəmiz. Hazır mod. Mənə dostlar, ozu tepə gəyəm. Şübəbdə tepə. Pasta gəyəm, qosu ilə tepə gəyəm. Olsa gərək, ləkəmə tepədənəm qoş gənəkəmə. Şunun üçün, əndi sazdat mir qılamız dostlar. Sazdat. Xoş dostlar, mənə. Əlbəttə kütünlər ki, yəngi videolikdə ücxaz modları boladı dostlar. Dostlar, şunaqa Azizbekdə oşıqam adamlar köpəlsin ki, yəngi videolik. Dostlar, əlçə eləmən çıxar oraman. Çıxarışki xərəkət qılamam dostlar. Yazıylar, əlbəttə komentarə gə yazıylar dostlar. Yəngi ücxaz modlardan yəngi video qanaqa bolsun dostlar. Əlçəylər, mən xüsləkə Məsələn, təklif qələmən, üçdə zor mod. Ondan ki, yəni modlar çıxır, dostlar. Mənim birinci mod, Shader, güdə, G1-gə əmçədə otuyur. Mən oynayırken telefon G6, dostlar. Birincisi G1, G1 deyəmən, birincisi Shader modu, dostlar, və pul modu, ÇTL davlatları, pul modu, güdə, göb, Minecraft-da kinona digən adamı, telefonda şu mod gerib olədi və özbək pulları, dostlar. Şu modlarını mən təklif qılamasla gəyə çıxarın şunlar desəyilə mən çıxarəmə. Videoları kütlə like basıb, abunə olub dostlar. Padişə qılamız, qanək olmasan modumuzu qoşdurəmən dostlar. Basamız və bu yerdən yəni tukumlar bölümü götəmiz dostlar. Bu yerdən mənə, özələ gördüm dostlar mənə maşina modu mənə. Maşina, motosikl, xərxal dostlar.
Og så mener periodiske maskinemod og handballbundet. Men det dost. Sekin sekin alamız. Juda maşını. Ha, yana bir tane şey dostlar, bu modun orası özümüzün Spark ham bor dostlar. Mana dostlar, juda maşina modu. Ha, yana bir epik modu ham var dostlar bu. Oyunda mana. Keyin dostlar, bu maşından sizlarga minishni o'rgataman. Mana dostlar, epik. Voy mana Spark. Mana dostlar, endi bu maşından sizlarla sizlarla deyman. Sizlar o'zingizlardan o'zingizlar minib keta olmaysizlar. Eslatib o'tay do'stlar. Va bu yerdan sizlar mana qilich bo'limiga o'tasizlar. Va bu yerda mana kalat tushgan bo'ladi. Shu kalatni olasizlar. Olib do'stlar. Shuni olasizlar va bu yerda mana kravat bo'limiga o'tamiz va bu yerda ugul, ugul olamiz, ko'mir. Ko'mir olamiz va bu yerdan bizga sandiq do'stlar, sandiq kerak bo'ladi. Sonda do'stlar, shunchalasi kerak bo'lmasa mashina minilmaydi aytib qo'y. Bu hayotiy mashinaga o'xshaydi. Shuning uchun do'stlar, agarcha bilmasanglar, hozir shunasini qo'shni. Oddiy bu do'stlar, men oldiga borasizlar. Borganidan keyin kalitni olib, birinchi kalitni olib borasizlar. Borganidan keyin mana do'stlar, bo'pti. Previewdagi mashinani ko'rsataman sizlarga. Mana do'stlar, mana periodiki mashina. Oldiga boramiz. Bu yerda mana so'z chiqadi. Shuni bosamiz. Mana do'stlar, mashina yondi. Endi bu yerdan ugol. U degani masalan benzin, gaz. Shuni bosamiz. Xohlagancha kuysanglar bo'ladi do'stlar, tvarski qilib, lekin vizualida ketadi. Endi bu yerdan sandiq. Sandiqni bitta qo'yamiz. Mashinaga avtomatik chiqib qoladi va bu yerdan xohlagan narsangizni qo'lga olib minsiz bo'laradi. Endi ha do'stlar, yana bitta to'rttali mod taklif qilaman sizlarga. Shader, pul, chet ellardan o'zbek pullar va telefon modi do'stlar. Telefon, iPhone, har xil modlar ashi. Telefon do'stlar, mana. Mana mashina minilyapti do'stlar. O'zingizlar ko'rdinglar, shunga o'xshab mana do'stlar, minsanglar bo'ladi, ichlar tiniq mashina. Mana faralari yonadi do'stlar. Xo'sh do'stlar, endi videomiz tugadi va video yoqqan bo'lsa like tugmasini bosib qo'yinglar, kanalimda yangi bo'lsanglar kanalimga obuna bo'lib, qo'ng'iroqcha tugmasini bosib qo'yinglar do'stlar va Telegram kanalimga obuna bo'lib qo'yinglar do'stlar. Xo'sh do'stlar. Va keyingi video qanaqa chiqishini, undan keyingi video kommentariyada albatta yozib qoldiringlar do'stlar. Men chiqarishga harakat qilaman do'stlar, har doimgidek sizlar bilan Kapitan Zinok bo'ldi do'stlar.